C şəkilsi ilə əlaqəli nümunələrə baxaq. Birinci, xəfifcə külək. Xəfifcə külək, burada C, birinci sözə sual veririk, necə külək? Necə sualına cavab verirsə, C-ni atmaqla yoxlayırıq. Xəfif külək demək oldu, demək ata bildik və ata bildiksə bu artıq olacaq ədat. Və ədat olanda həmişə C vurğulu olur. Bunu yadda saxlamaq lazımdır. Rusca danışmaq. Necə danışmaq? Yenə necə sualına cavab verdik və yenə atıb yoxlayırıq. Rus danışmaq demək olmaz. Demək bunu ata bilmədik və ata bilmədiksə artıq bu leksik şəkilçidir və zərf düzəltdir. Arxasınca getmək. Arxası ilə getmək. Deməli, burada C ilə əvəzləndi və ilə əvəzləndiyinə görə oldu qoşma. Birgəlik qoşması. Mənaca fərqlənmək. Mənaya görə fərqlənmək. Burada görə ilə əvəzləndi və yenə oldu qoşma. Birgəlik qoşması. İstinad qoşması. Dərin düşüncə. Nə sualına cavab verir düşüncə sözü və burada C olacaq leksik şəkilçi, isim düzəldəcək. Aşağı düşüncə. Nə edincə, nə etə incə qoşuldu. Təkcə C yox. Deməli, incə bütövlükdə bir qrammatik şəkilçidir və burada artıq C şəkilçisi yoxdur. Dəryaca ağıl. Dərya qədər ağıl. Qədərlə əvəzləndi və qədərlə əvəzləndiyinə görə deməli oldu yenə qoşma, bənzətmə qoşması. Və bütün bunların hamısında yalnız iki halda C vurğulu olur. Bir, ədat olanda, bir də deməli isim düzəldəndə. Bu iki halda vurğulu olur. Qalan bütün məqamlarda isə vurğusuzdur. Ona görə C şəkilçili söz qarşınıza çıxanda mütləq bu araşdırmaları aparmaq və onun funksiyasını düzgün müəyyən etmək lazımdır. Bu məqamların birində C şəkilçi deyil, ikisində vurğuludur, qalanında isə vurğusuzdur.